Zəngin enerji mənbələri və savadlı insan kapitalı Türk dövlətlər təşkilatına üzv olan ölkələrin dünya iqtisadiyatındakı payını kəskin artırmağa imkan verir. Bu ölkələrin dünya iqtisadiyatındakı payı ən azından əhali sayına mütənasib olmalıdır. Türk iqtisadi icmalında yer alan məlumata görə, 2024-cü ilin yanvar-iyun aylarında Türk dövlətlər təşkilatının iştirakçısı olan dövlətlərin qlobal ümumi daxili məhsuldakı payı 1.7%-ə bərabər olub. Halbu Türk ölkələrinin əhalisi dünya əhalisinin 2.2%-nə bərabərdir. Yəni Türk dövlətlər təşkilatının iştirakçıları orta dünya səviyyəsinə qalxmaq üçün iqtisadiyyatlarını ən azı 22% genişləndirməlidir. Bişkekdə Türk dövlətləri təşkilatı dövlət başçılarının 11-ci zirvə görüşündə çıxış edən Türkiyə prezidenti Recep Tayyip Erdoğan bildirib ki, Türk ölkələri bu iqtisadi genişlənmə üçün geniş potensiala malikdir. 175 milyona ulaşan Genç ve dinamik nüfusumuz, 1,2 trilyon doları aşan ticaret hacmimiz ve zengin kültür mirasımız büyük atılımlar gerçekleştirmek için birlikteliğimize sağlam bir temel teşkil ediyor. Ticaret ve ekonomi başta olmak üzere bilim, enerji ve ulaştırma gibi alanlarda potansiyelimizi ortaya çıkaracak çalışmalarda bulunmamızda fayda vardır. 2040 vizyonumuzun unsurlarından dijital ekonomi ortaklık anlaşması üzerindeki müzakerelerin tamamlanmış olmasından memnuniyet duyuyorum. Ayrıca geçen sene hayata geçirdiğimiz Türk Yatırım Fonu'nun yakın zamanda faaliyete alınarak projelerimize destek sağlayacağından eminim. 2024-cü ilin yanvar ayında Türk Dövlətləri Təşkilatının iştirakçısı olan ölkələrin deməy olarkı hamısında iqtisadi artım göstəriciləri müsbət olub. Məsələn, Türkiyədə 13,67%, Qazaxıstanda 4,1%, Azərbaycanda 4,3% ümumi daxili məhsul artımı göstəricisi qeyd olunub. Lakin Türkiyə prezidenti buna qəna olmağı doğru saymıb və bərpa olunan enerji mənbələrinin işlənməsi sahəsində əməkdaşlığı gücləndirməyə çağırib. Enerji konusunda... da tek bir kaynağa bağımlılığımızı azaltarak yenilenebilir enerjiye daha fazla yatırım yapma hedefiyle işbirliğimizi yoğunlaştıralım. Ulaştırma bağlamında Ortak Koridor projemizin sunduğu eşsiz fırsatlardan yararlanalım. Türk Akademisi ve Türk Dil Kurumu tarafından geçtiğimiz Eylül ayında Bakü'de düzenlenen Ortak Alfabe Komisyonu toplantısında ortak Türk alfabesi projesi üzerinde mutabakata varılması tarihi bir adım teşkil etmiştir. Araştırmalar göstərir ki, ortaq türk əlifbasının və ortaq türk terminlərinin qəbulu türk dövlətləri təşkilatının arasında inteqrasiyanı gücləndirəcək. Çünki ortaq əlifbadan və terminlərdən istifadə iş adamları arasında əlaqələri asanlaşdıracaq. Bunun ortaq qanunvericiliyi sənədləri ilə gücləndirilməsi türk iqtisadi inteqrasiyasına böyük yüksəliş bəxş edəcək.